öləndə mənim qəbrimə gəlməyin. Mənə deməyin ki, məni sevirsiniz, çox istəyirsiniz məni görmək. Gərək belə olmazdı. Məni istəyirsiniz qucaqlamaq, öpmək. Bunları deməyin, çünki bu sözlər mənə lazım idi, mən sağ olanda. Sonra da yazdı ki, bezmişəm bu həyatdan, heç kim qulaq asmır, hamısı da pisliyə eləyir. Sonra yazır, niyə, neynəmişəm? Bir dənə oğlan 11-ci sinifdən əlindən onun arxasına vurmuşdu. Hamı da görüb başladı gülməyə, dedi, oy, quş, nə bilim, nə başladılar onu pozmağa, ləkə eləmək. Mənə danışdı, mən də getdim oğlanın yanına. Amma mən getdim oğlanın yanına aşağı. O da biz necə yıxıldı yerə, başladı döyməyə özünü, saçını yolmağa. Əlində saçlar belə şeylə çox olmuşdu əlində. Başladı özünü döyməyə. Qızlar da asektorlar, kömək eləmirlər, bilmək də istəmirlər ki, bu qız nə oldu, nə oldu sənin? Gülürlər. Onlar gülürlər. Mən də görürəm, nə olub, ay qız, kömək elə də qaldır xaçə, bir dənə nə olub. Bir, bax da. Mən də qalxdım, baxıram ki, mənə deyirlər ki, Diana, Elina 3-cü etajdadır, ayağı da sallanıb, özünü atmaq istəyir. Birinci dəfə. Mən 1-ci etajdan qaça-qaça, mən bilirsin necə gəldim, uca özünü bilirsin necə, o belə çevirib özünü belə, əlləri də belə yanmışdı. Mən prosto yaxşı oldu ki, mən onu tutdum 1-ci dəfə. Mən də bir dənə vurdum, dedim, neynirsən, ay qız? Dedim, mən uca yaşamaq istəmirəm. Bu əl söhbəti sonra. Yəni ki, oğlan onu vurdu, o da uca, bilirsin necə, hamısı gülür, o da bilmir də neynəsin. Nə, burası heç nə istəmirəm, istəyirəm onun yanında oğlumu, qaytırım onu. Amma, uca heç nə qaytıra bilmərim.